Salam, özümü təqdim edeyim. Adım Tural. Mən Bakı Peşəkarlar Akademiyasına məntiq və riyaziyyatdan tədris verirəm. Özüm Bakı Dövlət Universitetinin bakalavrını bitirmişəm. Magistr təhsilim isə Xəzər Universitetində oldu. Və mən hal-hazırda kursda riyaziyyat və məntiqdən dərs deyirəm. Bu gün isə sizə ibtidailər üçün riyaziyyatdan video dərsi hazırlamışam. Bu, ötən ilin qəbuluna düşən suallardır və bu sualları çalışacağım sizə izahını verim və tam aydın şəkildə izahı başa düşmək üçün. Birinci sual ilə tanış olaq. Birinci sual bu şəkildə verir. Sahəsi 64 desimetr kvadrat olan kvadratı 2 düz bucaqlıya böldülər. Alınan düz bucaqların perimetrləri cəmini tapır. Biz əvvəlcə kvadratın sahəsi düsturunu bilməliyik. Kvadratın sahəsi bərabərdir A kvadrat. Kvadratın sahəsi bütün tərəflərə bərabərdir, tərəflərinin hasilinə bərabərdir. Biz artıq buradan sahənin yerinə 64 desimetr kvadrat yazsaq, kvadratın bir tərəfini tapmış olarıq. Kvadratın bir tərəfi bərabər olar, A bərabər olar, kök altı 64 desimetr kvadrat, o da bərabər olar, 8 desimetr olar. Deməli, kvadratın bir tərəfi 8 desimetrdir. Biz bunu tapdıq. Yəni, tərəfi 8-dir, sahəsi 64 idi və bu kvadratı 2 düz bucaqlıya ayrılır. Bir alınan düz bucaqların perimetrləri cəmini tapın. Kvadratın, deməli, 2 düz bucaqlıya ayrılmışıq. Əgər düz bucaqlının eni 8 qalar, çünki kvadratın tərəfi 8 idi, düz bucaqlı isə biz uzunluğunu 2 düz bucaqlıya ayrılır. Bu düz bucaqların uzunluqlarını bilmirik. Birini A qəbul edək, digər isə o zaman 8 çıxar A olar. Bu şəkildə olar. Bundan sonra deyir ki, deməli, alınan düz bucaqların perimetrlərinin cəmini tapın. Düz bucaqlının perimetrini yazırıq düsturunu. Bərabər olur 2 vuraq, A plus B olur. Birinci düz bucaqlının perimetrini yazaq P1, bərabər olacaq 2 vuraq. Deməli, eyni 8-dir, uzunluğu isə A-dir. 8 üstə gələr A. O da bərabərdir, 16 plus 2 A verər. İkinci düz bucaqlının perimetrini quraq. 2 vuraq, eyni 8 idi, uzunluğu 8 çıxar A. 8 çıxar A plus 8. Bu da bərabərdir 2 vuraq, mörtərzədə 16 çıxar A verəcək və bu ifadədə bizə 32 çıxar 2 A verəcəkdir. Daha sonra deyir ki, bu düz bucaqların perimetrləri cəmini tapın. P1 plus P2 bərabər olacaq, birincinin perimetri 16 plus 2 aydır, ikincinin perimetri 32 çıxar 2 aydır. 32 çıxar 2 A və cəmləsək 2 A-lar. Deməli, islah gedəcək, qalacaq 48. Doğru cavab 48 olacaq. Və mən bu sualın digər bir tərəfdən də sadə izahını verə bilərəm. Əgər kvadratın sahəsi 64 desimetr kvadrat idisə, tərəfini tapdıq ki, 8-dir. S bərabərdir A kvadrat. A kvadrat 64. A-ya tapdıq 8 desimetr. Biz kvadratın perimetrini tapmaqla perimetri kvadratın bərabər olur 4 A-ya. 4-ü 8-ə vuranda 32 edir. 32 desimetr. Və qayda belədir ki, kvadratı 2 bərabər hissəyə ayıranda alınan düz bucaqların perimetrləri cəmi bərabər olur kvadratın perimetri, yəni 32, üstə gələk həmin kvadratın perimetrinin yarısı, yəni 32 bölək 2. Bu da bizə yenə 48 cavabını verəcək. Bu birinci sualın izahidir. İkinci sualı. Yarısının 4-ə bərabər olan ədədin 8-ə hasilindən alınan ədədin rəqəmləri cəmi. Biz bu ədədi bilmirik neçədir. Bu ədədi x qəbul edirik. Yəni, verilmiş ədəd x-dir. X verilmiş ədəddir. Bizdən soruşun ki, yarısını. Deməli, əvvəlcə x-in yarısını götürürük. Daha sonra bir də yarısı var. Yenə 2-yə bölürük. Və yenə yarısı var. 3 dəfə fikir versə yarısı var. Yarı bölmək 2-yə bölmək deməkdir. X-i böldüm 2-yə, yarısı yenə 2-yə böldüm, yenə də 2-yə böldüm. Bir ədədi, yəni 3 dəfə 2-yə böldüm. Yəni bu şəkildə də yaza bilərik. X bölək 2, bölək 2, bölək 2. Bu, bizə verir, x bölək 8-i verir. Və deyir ki, deməli, 3 misli, bu ədədin yarısının 3 misli 24-ə bərabər olan ədədir. Yəni, x bölək 8-i vururam 3-ə, x bölək 8-i vururam 3-ə, bərabər edirəm 24-ə.
Buradan alıram 3 x bölək 8 bərabərdir 24. Və tənasib şəklində həll edirəm. 3 x bərabər böl 8 24 isə, deməli 3 x bərabər olacaq 24-ü 8-ə vuracam. X də bərabər olar 24 vur 8 bölək 3. 3-lər x-a gedər, qalar 64. Deməli bizə lazım olan ədədimiz x-imiz artıq tapdıq ki 64-dür. Və deyir ki, bu ədədi 8-ə hasilən alınan ədədə rəqəmlərin cəmini tapın. 64-ü vuracaq 8-ə bərabərdir 512 edəcək. Və biz bu ədədin rəqəmlər cəmini soruşuq. Misalda 5 + 1 + 2 bərabər 8 edəcək. Doğru cavab A variantı aldıq. Artıq keçir 3-cü suala. Məftil əvvəlcə 40%, sonra qalanını 25%-ni kəsdilər. Və nəticədə 45 metr məftil qaldı. İl əvvəlcə neçə metr məftil vardı. Biz belə məsələlərdə həmişə 100%-dən istifadə edirik. 100 yəni bizim ümumi məftilimizin uzunluğu olur. 100% məftilimizdə uzunluğunu bilmirik, həmin uzunluğu 100% qəbul edirik. Şablon 100%-dən istifadə etməklə belə məsələləri sadə şəkildə izah etmək olur. Məsəl üçün, 100% olsaydı məftilin uzunluğu əvvəldən, deyil, onun 40% istifadə olunur. 100-ün 40%-i 40 verir. Yəni, 40% istifadə olunursa, yerdə qalan həmin məftilin 60% olur. Bütün uzunluğunu, yəni 100% qəbul edirik, 40% istifadə olunur, yerdə qalanı 60% olur. Və bizdən soruşur ki, deyir ki, qalanın 25%-ni kəsirlər. 60-ın 25%-ni tapırıq. O da deyir, 60 bıraq 25 bölək 100, bu da bizə verir, 15 verir. Yəni, bizim istifadə etdiklərimiz 40% və 60-ın 25%-i 15% olur. Cəmi 55% istifadə etmiş oldu. Və bizdə deyir ki, nəticədə 45 metr qalır. Və 55% istifadə etmişiksə, ümumi məftil uzunluğu 100% qəbul etmişdiksə, 100%-dən çıxırıq 55%, bərabərdir 45% qalır. Və 45% 45-ə bərabər olur. Yəni 45% 45-ə bərabər olur 45-ə. Yəni biz burada hansı ədədin, deməli 45%-i 45 edər, onu tapmalıq. Yəni faizə görə ədədin tapılması. 45-i vururuq 100-ə, bölünürük 45-ə. Bu da bizə 100 verir. Deməli məftilin uzunluğu 100 metr idi. 100-ün 45%-i 45 verdi. Bizdə 55% istifadə olmuşdu, yerdə qalan 45% idi və 45% də 45-ə bərabər idi. Deməli məftilin uzunluğu 45 bıraq 100 bölək 45 bərabərdir 100 metr idi. Doğru cavab A variantı. Keçin növbəti suala, 4-cü suala. 4-cü sualda belə bir məsələ deyir. Usta bir işi 6 saatdə görürsə, 10 dəqiqəyə bu işin hansı hissəsini görər. Məsələdə görürük ki, bizdə dəqiqədən verilir. Bizdən 10 dəqiqəyə görülən işi soruşur. Belə olan halda biz ən birinci saatı dəqiqəyə çevirməliyik. Bilirik ki, 1 saatımız bərabərdir 60 dəqiqədir. O zaman 6 saatımız bərabər olar. 60 bıraq 6, 360 dəqiqə olar. Bizdən soruşur ki, 10 dəqiqəyə bu işin hansı hissəsini görər. Sadəcə onu bölürük 360-a, 10 dəqiqə bölək 360-a, bərabərdir 1 bölək 36 edir. Yəni, bizim ümumi tam işimiz 6 saatdir, 360 dəqiqə idi. Bizdən 10 dəqiqəli işi soruşur. Onu bölürük tam işə 360-a, bərabərdir 1 bölək 36 cavabını alırıq. Doğru cavab B variantı olur. 5-ci sualda, 5-ci sualda belə bir sual verir. 1-ci bağdan 72 səbət üzüm, 2-ci bağdan 80 səbət üzüm yığıldı. 2-ci bağda yığılan üzüm, 1-ci bağda yığılan üzümdən 96 kg çoxdur. Sual belədir ki, 1-ci bağdan nə qədər üzüm yığdılar. Biz burada məsələdə görürük ki, burada fərq 96 kg-dır. Yazım ki, 2-ci bağda yığılan, 1-ci bağda yığılandan 96 kg çoxdur. Digər tərəfdən baxırıq ki, 2-ci bağda, 1-ci bağdan 8 səbət çox üzüm yığılır. İkincidən 80 səbətdir, birincidə isə 72 səbətdir və neçə səbət fərq oldu? 80 çıxar, 72 bərabərdir 8. Deməli, ikinci bağda, birincidəki bağdan 8 səbət çox üzüm yığdılar və bu 8 səbətdə 96 kg fərq yaranır. Çünki məsələdə də deyir ki, birinci bağda yığılandan 96 kg çoxdur. Yəni, 8 səbətimiz bərabərdir 96 kg.
Biz buradan bir səbətdə neçə kiloqram üzüm olduğunu tapa bilərik. 96-nı 8-ə böləcəyik, 12 kiloqram edəcək. Və bizdən soruşur ki, birinci bağda nə qədər üzüm yığılıb? Birinci bağda 72 səbət üzüm yığılıbsa, 72-ni vuracam 12-yə, bərabər də 864 cavabını alacam. Və doğru cavabımız D variantı olacaq. Keçirik 6-cı suala. 6-cı sual həndəsədən bir sualdır. Kvadratı 3 bərabər hissəyə böldülər. Bölünmüş düz bucaqlığının birinin sahəsi 75 metr kvadrat olarsa, perimetrini tapın. Şəkli quraq kvadratı. Bildiyimiz kimi, kvadratın bütün tərəfləri bir-birinə bərabərdir. A, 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 A. Və bu kvadratı 3 bərabər düz bucaqlığa ayırır. Bu 1 düz bucaqlığımız, bu 2 düz bucaqlığımız, bu da 3 düz bucaqlığımız. Və burada düz bucaqların gördüyümüz kimi enini dəyişmir. Dəyişən onun uzunluqları olur. 3 hissəyə ayrılırsa artıq uzunluqları, hər biri A bölək 3, düz bucaqların uzunluqları artıq A bölək 3, digəri də A bölək 3 və digəri də A bölək 3 olacaq. Çünki 3 bərabər hissəyə ayrıldı və eni isə A qalır. Və verir ki, düz bucaqlığın birinin sahəsi 75 metr kvadratdır. Biz bildiyimiz kimi düz bucaqlığın sahəsi bərabər olur. Uzunluğu vururuq enə, A vuraq 5 ədini, yəni uzunluğu enə vururuq. Burada düz bucaqlığının eni A-dır, A, uzunluğu isə A bölək 3-dür. A bölək 3, bərabər edirik 75 ədini. Bu misalı həll edək, A kvadrat, A-nı A-ya vuranda A kvadrat, bölək 3, bərabərdir 75. Buradan alırıq A kvadrat, bərabərdir 75-i 3-ə vuranda 225, A kvadrat 225-dirsə, artıq A-ya biz 15 tapırıq. Deməli, düz bucaqlığın eni 15-dir, uzunluğu isə A bərabərdir, yəni 15, uzunluğu isə A bölək 3, o da bərabərdir, 15 bölək 3, bərabərdir 5 olar. Artıq biz tapdıq düz bucaqlığın uzunluğu 5, eni isə 15-dir. Bizdən isə perimetri soruşur. Düz bucaqlığın perimetri, bildiyimiz kimi, uzunluqla eni toplayıb 2-yə bölürük, 2-yə vururuq, 2 vuraq, deməli 15 plus 15 olacaq və 20-ni 2-yə vurduqda 40 edir. Yəni, doğru cavabımız 40 cavabı olacaq. Keçik növbəti 7-ci suala. Burada deyir ki, 3 ardıcıl tək ədədin cəmi 651-dir. Bu ədədlərdən hənqisi neçədir? Biz bilməliyik ki, biz bilirik ki, ədədlər 2 cür olur. Tək ədədlər, cüt ədədlər. Tək ədədlər yazar, misal üçün, 1, 3, 5, 7, 9, bu şəkildə gedir ki, 2 artır. Cüt ədədlər yazaq. Cüt ədədlər 2, 4, 6, 8, 10, bu şəkildə 2-2 artır. Və biz bu 3 ardıcıl tək ədəd deyirsə, birinci ədədi təyin edəməliyik. Birinci ədədi artıq təyin etsək, digər ədədlər də ardıcıl təyin edə bilərik. Qeyd edək ki, tək ədədlər üçün ardıcılıq bu şəkildə olur. İlk həddimiz 2-n çıx 1 olur. Cüt ədədlər üçün isə ilk ədədimiz düz ədədlər üçün ilk ədədimiz 2n olur. Ona görə ki, biz bilirik ki, burada n hər hansı bir natural ədəddir və ən kiçik natural ədədimiz də 1-dir. 1-i 2-yə vurduqda 1 çıxanda 1 edir. Yəni, ilk tək ədədimiz 1-i aldıq. 2-ni 1-ə vuranda isə 2 edir. İlk düz ədədimizi aldıq. Deməli, ilk tək ədədimiz 2n çıx 1-dir. İlk düz ədədimiz isə 2n-dir. Növbəti tək ədəd olacaq 2n plus 1. 2-2 artıq qeyd etdiyimiz kimi 2n plus 1. Növbəti 2n plus 3, 2n plus 5 bu şəkildə gedir. Əgər cüt ədədli səyidir, yenə də cüt ədədlər 2-2 artır, 2n plus 2, 2n plus 4, 2n plus 6, yəni bu şəkildə gedərdir. Və bizdən soruşur ki, 3 ardıcıl tək ədədin cəmi. Qeyd etdik ki, ilk tək ədədimiz hər də həmişə 2n çıx 1 olacaq və növbəti bu şəkildə gedir və ilk 3-ünü soruşduğu üçün biz bu ilk 3 ədədin cəmini götürəcəyik. Yəni 2n 1, plus 2n plus 1, plus 2n plus 100 və bərabər edəcəyik 651-ə. Bu ifadəni sadələşdirək. 2n-ləri cəmləsək 6n edər, mənfi 1-lə 1-i cəmləyəndə 0 edir, yəni islaq gedir və üzərinə 3 gələrik, bərabər edərik 651-ə. 6n bərabər olar 651 çıxaq 3, yəni 648. Və biz n-i təyin edə bilərik. N bərabər olacaq 648 bölək 6, o da bərabərdir 108 verəcək. Biz artıq n-i təyin edək ki, n-imiz 108-dir. N 108-dirsə, və bizdən məsələdə soruşur ki, bu ədədlərdən ən kiçiyi neçədir?
Bildiyimiz kimi bu arzı ədədlərin ən kiçiyi 2, ən çox 1 olar və 108-i bu ifadənin yerində yazıb doğru cavabı tapa bilərəm. 2 ən çox 1-i hesablayacağım ən kiçiyinin, 2-ni vuracağım 108-ə, çıxacağım 1, bərabər də 215 alacağım. Bizdən əgər ən böyük soruşsaydı, 108-i 2-yə vurub üzərini 3 gələrdi. Bizdən ən kiçiyini soruşur. 2 vur 108 çıxar 1, 215 və biz doğru cavab 215 anı taparız. Yəni qeyd etdiyim kimi, tək ədədlər 2 ən çox 1-dən başlayır, cüt ədədlər 2 ilə başlayır. Və 2-2 artmalı, 2-2 artır hər biri. Burada da göstərdik, bu şəkildə gedir. Və bizdən də ilk üçünü soruşduğu üçün biz ilk 3 ədədi götürdük. Və misalın doğru cavabı 215 A variantı oldu. 8-ci suala keçirik. Burada verir ki, cəmi 270 olan 2 ədəddən biri, o birindən deməli 25% çoxdur. Bu ədədləri, bu ədədlərdən kiçiyini tapaq. Biz bu ədədləri bilmirik necədir. Bu ədədlərdən birini x qəbul etsək, digəri o birindən 25% çoxdur. Kiçik olan ədəddir, x kiçik olan ədəd olsun. O zaman böyük olan ədəd bundan 25% çox olar. 25% çox olmaq, 25-i bölür 100-ə, bərabərdir 0-dan %25 qız çox olmaq deməkdir. 30% isəydi, məsələn 30-u 100-ə bölərdi, 0,4 x çox olardı. 25% dediyi üçün biz x-in üzərinə 0,25 gələcək. Bu isə bizim böyük ədədimiz olacaq, 0,25 x. Deməli, böyük ədəd olar, kiçik ədəd x, böyük ədəd isə 1,25 x olar. Və bizə deyir ki, bu ədədlərin cəmi 270-ə bərabərdir. Bərabər indik 270-ə. Cəmləsək 2,25 x bərabərdir 270 olar. X bərabərdir 270 bölək 2,25 olar. Və mən bu ifadəni də sadələşdirməyi sizə göstərirəm. Yəni, rahat bölmək üsulu, əgər vergüldən sonra nə qədər ədəd varsa, həmin ədədin sayı qədər 0-a vurulur. Yəni, 2,25-dir, 2 dənə vergüldən sonra 2 ədəd olduğu üçün, bunu kəsirdən azad edilmək üçün 2,25-i 100-ə vurmalıyam. O zaman sürəti də 100-ə vuracam. 270-i vururam 100-ə. 2,25-i məxrəzdən azad edilmək üçün 100-ə vururam, 225 edir kəsirdən azad edilmək üçün. Və bu ifadəni sadələşdirək. 100 ilə 225 ixtisar gedər, deməli, əvvəlcə 5-ə aparaq, 20, burada qalacaq 45, yenidən ixtisar gedər, burada 4 qalar, burada 9, 270 ilə 9 ixtisar aparsaq 30, burada da 1 qalar, 30-u 4-ə vuranda 120 edər. Və bizdən soruşur ki, bu ədədlərdən kiçiyi. Biz dedik, kiçik ədədimiz x-dir, 120 tapdıq, deməli doğru cavab olacaq B variantı. Böyük ədədi soruşsaydı, 120-ni vurardım. 1,25-ə, böyük ədədimiz 1,25 x idi. 120-ni 1,25-ə vurub, deməli 150 cavabını tapardım. Bizdən kiçiyi soruşduğu üçün doğru cavab 120 olacaq B variantı. Növbəti 9-cu suala baxırıq. 9-cu sual yaş məsələlərindən bir sualdır. Məsələdə verir ki, Vəfa və Leylanın yaşları cəmi 34-dür. Leylanın 4 ildən sonrakı yaşı, Vəfanın 4 ilə əvvəlki yaşına bərabər olacaq və bizdən Vəfanı soruşur. Burada Vəfa və Leylanın yaşlarının cəmi, deməli, 34-dür. Biz Vəfanı və yaxud Leylanı hər hansı birini x qəbul etsək, tutaq ki, Vəfanın yaşı x olsun. Artıq biz Leylanın yaşını da təyin edərik. Leyla da bərabər olar. 34 çıxar, x olar. Yəni, yaşlarının cəmi 34-dür. Biri x-dirsə, digərinin yaşı 34 çıxı x olacaq. Məsələn, bir insanın yaşı, iki insanın yaşı 18-dirsə, birinin yaşı 10 olanda, digəri 8 olur və bu 8, yəni 18-dən 10-u çıxmaqdan alınır. Burada da 34-dən x-i çıxmaqla digərinin Leylanın yaşını tapmış oluruq. Və bizdən məsələdə deyir ki, Leylanın 4 ildən sonrakı yaşı. Leylanın 4 ildən sonrakı yaşı, sonra deyirsə, yaşı artar. 34 çıxan x hal-hazırda yaşı varsa, 4 ildən sonra bu insanın yaşı 4 yaş artar. Yəni, üzərində 4 gələrik. Vəfanın 4 il əvvəlki yaşına bərabər olar. Vəfanın yaşı hal-hazırda x-dirsə, 4 il əvvəlki yaşı, indiki yaşından 4 yaş az olar. Yəni, bərabər olar x çıxar 4-də. Buradan tənliyi həll edək. 38 çıxar x bərabərdir, x 44 olar. Və 2x-ımız 34 olar, 2x-ımız daha doğrusu burada 42 olacaq, 38 üzərində 4 gələndə 42 və x-ə tapacağıq 21. Bizdən Vəfanın yaşını soruşur və Vəfanı x qəbiləmişdik, deməli Vəfanın hal-hazırda yaşı 21-dir. Doğru cavab D variantı olacaq.
10-cu sualı keçirik. 10-cu sualda belə bir sual verir ki, kvadratın 5 tərəfini 5 dəfə azalsa, sahəsi necə dəyişər? Biz əvvəlcə kvadratın sahə düsturundan istifadə edək. Kvadratın sahəsi bərabər olur. Bildiyiniz kimi A kvadratdır. Bura tərəfi azalsa, sahəsi A kvadrat olur. Və bizdən soruşur ki, tərəfini 5 dəfə azaltsaq. Biz belə olan misallarda istənilən bir qiymət verə bilərik kvadratın tərəfinə. Onsuz nisbət nə qədər, hər hansı bir qiymət versə, nisbət eyni qədər dəyişir. Bizdən də burada nə qədər dəyişdiyini soruşur. Biz asan da olsun deyə istənilən bilərik. Məsələn, 10 verək kvadrat tərəfinə. Kvadratın tərəfi 10 olsa, onun sahəsi bərabər olan 100 olar. Deməli, və bunun deyir ki, tərəfini 5 dəfə azaltsaq. Əgər 5 dəfə azalsa, növbət dəfə kvadratın tərəfi 2 olacaq. O zaman sahəsi bərabər olacaq, 2-nin kvadratı 4 olacaq. Və gördüyümüz kimi sahəsi 25 dəfə azalacaq. Yəni, biz burada istənilən bir ədədi veririk və elə bir ədəd verməliyik ki də, burada deyir ki, tərəfini 5 dəfə azalsaq. Məsələn, tərəfə 8 versə, 5 dəfə azalsaq 1.6 eləyir və onu vurmaq bizə çətinlik törədir. Ona görə biz elə bir ədəd verməliyik ki, tərəfə 5-ə bölünən olsun. Tutaqçılar 20 də verə bilər. 20 olsa kvadratın tərəfi, onun sahəsi 400 olar. Və bunun tərəfini 5 dəfə azalsa, tərəfi artıq 4 olar. Bu dəfə sahəsi 16 olacaq. Yenə də 400-ü 16-ya bölsək, S1, S2, yəni birinci sahəni ikinci sahəyə bölsək, yenə 25 cavabını alacaq. Yəni kvadratın sahəsi 25 dəfə azalır, doğru cavab C olur. Yəni burada elə bir ədəd vermək lazımdır ki, verilən nisbətə bölünsün və sahələri tapıb, daha sonra nisbətlərini tapırıq. Bizdən onsuz necə dəyişər, onu soruşur. Yəni burada x, y-siz rahat üsulu, yəni ədəd qoymaqdır və bölünən ədəd olsun. Doğru cavab C variantı. Taxta parçasını